diqqət cəmləmək, əksər insanların qarşılaşdığı problemlərdir. Başın dumanlaması adlandırılan bu beynəlxalq fenomen Florida Universitetinin alimləri tərəfindən araşdırılıb. Niyə bu hal son zamanlar kütləvi hal alıb? Üstəlik, əvvəl bu problemlərdən yaşlı insanlar əziyyət çəkirdisə, hazırda yeniyetmələrdə də unutqanlıq və konsentrasiya pozuntusu tez-tez rastlanır. Səbəb nədir? Florida Tibb Kolleci Universitetində fiziki tibb və reabilitasiya üzrə dosent Irene Storis bu şikayətlərin nadirən üzə çıxmağının normal, amma tez-tez təkrarlanmağının hansısa ciddi xəstəliyinin xəbərçisi olduğunu bildirib. Həkim bildirib ki, aparılan tədqiqatlar nəticəsində məlum olub ki, beyin dumanlanmasının kütləvi hal almağının əsas səbəbləri telefonlardan asılı olan adamların yoxsuzluğu, neqativ xəbərlərdən və videolardan yaşadıqları hədsiz sayda stresdir. Əlbəttə, son zamanlar mutasiya edən infeksiyalarında bu məsələdə çox böyük təsir etmə gücü mövcuddur, deyə Dr. Irene bildirib. Yaddaş və diqqət pozuntusu daimi təkrarlanırsa, mütəxəssislər həkimə getməyi tövsiyə edir. Şəkər dərmanlarının tərkibində olan maddələr xəstələri intihara sövq edir. Bu iddia JAMA Network Open-də dərc olunan son araşdırmada irəli sürülür. Şəkər dərmanlarının tərkibində olan semaglutid və liraqlutidlərin yanlış tənzimləməsinin intihar düşüncəsi siqnalları yaratdığı aşkar edilib. Tədqiqatçılar piyləmə əleyhinə də istifadə edilən bu dərmanlarla insanların mənfi reaksiyaları arasındakı potensial əlaqəni araşdırıb. 36 milyondan çox məlumatlarının tədqiqi nəticəsində 300-ə yaxın insanın bu preparatları aidiyyəti üzrə istifadə etdiyi üzə çıxıb. Sosial şəbəkələrdə semaglutid istifadəçilərinin yazdıqlarından yola çıxaraq belə qənaətə gəlmək olar ki, bu preparatların saxta olanlarının qanunsuz satışları əhalinin sağlamlığı üçün ciddi fəsadlar yaradır. Semaglutidin intihara sövq etmə riskini nəzərə alaraq yerli təhlükəsizlik orqanlarının ictimaiyyəti bu risklə bağlı məlumatlandırmalı və nəzarəti gücləndirməlidir, deyə tədqiqatçılar bildirir. Ət yemək diabet riskini artırırmı? The Lancet Diabetes and Endocrinology jurnalı yazır. Son zamanlarda bir çox sağlamlıq saytlarında dərc edilən ət yemək ikinci tip diabet riskini artırırmı manşetləri doğrudurmu? Ekspertlər bu suala cavabın bir mənalı olmadığını açıqlayır. 20 fərqli ölkədən təxminən 2 milyon insan üzərində aparılan araşdırma nəticəsində məlum olub ki, qırmızı ət və ondan hazırlanan kalbasa, sosislər də diabet riskini yaradan məhsulların siyasına daxildir. Tədqiqatların nəticəsi kifayət qədər ciddi araşdırmalara dayansa da, bu gerçək panika yaratmamalıdır, deyə mütəxəssislər açıqlayır. Bu cür xəstələr tam olmasa da, qırmızı ət istehlakını minimuma endirməlidir. The Lancet Diabetes and Endocrinology jurnalında aparılan tədqiqatın nəticələri yayımlandıqdan sonra geniş müzakirələrə səbəb olub. Dietoloqlar və endokrinoloqlar iddia edir ki, tədqiqatda iştirak edən insanların digər qidaların təsir faktorunu hesablamaq mümkün olmadığı üçün bu iddialar mübahisəlidir. Keçirilən tədqiqatın aparıcı mütəxəssisi Cambridge Universitetindən Professor Nita Farohi isə deyir ki, bizim tədqiqatımız qırmızı ət və ət məhsullarından hazırlanmış ən əhatəli və dəqiq nəticələr əldə edən mühüm araşdırmadır. İstənilən halda diabet xəstələrinin rasionuna diqqət etməyi, zəngin amma sağlam qidalanmağı vacib şərtlərdəndir. Bu fikri bütün qütblərdə dayanan mütəxəssislər qəbul edir. TikTokda öz tövsiyələri ilə 400 min izləyicinin marağını qazanmış ürək cərrahı olan Dr. Jeremy London hıçqırığı anında kəsən üsul açıqlayıb. Hıçqırıqlar səs tellərinin bağlandıqda yaranan hıq səsi ilə birləşən diafraqmanın təkrarlanan spazmlarıdır. Bu hal tələsik yemək yemək, ədviyyatlı qidalar istehlak etmək, siqaret çəkmək, qazlı və spirtli içki içmək nəticəsində yaranır. Hıçqırıq üçün nəfəsinizi tutmaq, bir qurtum soyuq su içmək, gözlərinizi sıxmaq, dilinizi uzatmaq, kağız torbaya nəfəs almaq və bir qaşıq şəkər udmaq kimi bilinən müalicə üsulları var. Lakin Dr. Jeremy London 5-6 damcı limon suyunun boğaza tökməyi və bununla da hıçqırığın həmin an kəsəcəyini iddia edir. Şərhlərdə fərqli istifadəçilər bu üsulu özlərində yoxladıqlarını və təqdim edilən məsləhətin işə yaradığını qeyd edib. Hıçqırıqlar əksər hallarda qısa müddətli və tamamilə zərərsiz olsa da, davamlı epizodlar xroniki və bəzən ciddi xəstəliklərlə əlaqələndirir. Buna görə də hıçqırıq Qırığınız bitmirsə, mütləq həkimə müraciət etməlisiniz.
Məşhurlar hiperbarik oksigen terapiyasından istifadə edir və bu yeni nəsil müalicəni hər kəsə tövsiyə edir. Mütəxəssislər bu terapiyanın stres əleyhinə və iltihabla bağlı problemlərdə təsirli olduğunu deyilir. Bəzi ekspertlər hətta hiperbarik oksigen terapiyası ilə ciddi infeksiyaların, damarlarında hava qabarcıqlarının və diabetin də müalicəsində effektiv olduğunu bildirir. Buna əlavə bu terapiyanın sualtı dalğıcıq zamanı risk faktoru yaradan dekompressiya xəstəliyinə də kömək etdiyi deyilir. Hiperbarik oksigen terapiyası təzyiqli bir mühitdə təmiz oksigenlə nəfəs almanı təmin edir. Oksigen kolbasında insan dəniz səviyyəsindən daha yüksək təzyiqlə qarşılaşarkən təxminən 100% oksigen alır deyə mütəxəssislər açıqlayır. Kansas Sağlamlıq Sistemi Universitetinin hiperbarik tibb xidmətlərinin direktoru Steven Orr deyir ki, təzyiq altında olduqda oksigen xüsusi göstərişləri və yan təsirləri olan bir dərman kimi davranır, dedi. Ona görə hər xəstəyə bu müalicəni tətbiq etmək olmaz. Yaxşı olar ki, insanlar məşhurların tərifinə yox, həkimlərin müalicəsinə güvənsin, deyə mütəxəssis bildirir. Türkiyə manşetlərinin gündəmi mədə balonunun qoyulması səbəbilə 22 yaşlı gənc əməliyyat zamanı dünyasını dəyişib. Gənc oğlan artıq çəkisindən xilas olmaq üçün Mersin'də özəl xəstəxanaların birində mədə balonu əməliyyatı zamanı ölüb. Gəncin atası həkimlərin kobud səhlənkarlığı nəticəsində oğlunun həyatını itirdiyini, əməliyyatın anesteziyoloq olmadan başladığını və əməliyyat otağında oksigen borusu belə olmadığını iddia edib. Türkiyə Səhiyyə Nazirliyi isə endoskopiya cihazının xarab olduğunu təyin edib. Bəs bu əməliyyat nə dərəcədə təhlükəsizdir? Arıqlamaq üçün bu riski gözə almaq doğrudurmu? Suallarımızı Baku City Hospitalın uzman ümumi cərrah doktor Xəyal Aslanov cavablayır. Mədə balonunun çeşidləri var. Endoskopik yolla qoyulan mədə balonu var. Udula bilən bir mədə balonu var. Daha çox problemləri biz udula bilən mədə balonunda görə bildik. Udula bilən mədə balonu xəstələrimiz, pasientlərimiz üçün daha asan, texnik olaraq daha asan bir prosedur olmasına rağmen yarada biləcəyi sıxıntılar var. Çünki kör bir işləmdir. Hər hangi bir endoskopiya ilə mədə müayinəsi, qida borusu müayinəsi olmadan icra edilir və yanlışlıqla o mədə balonunun mədədə deyil, qida borusunda, mədə ilə qida borusunun birləşim yerində spontan açılmasına bağlı, şişirdilməsinə bağlı yemək borusunun yaralama riski var və bu yaralama nəticəsində ciddi qanaxmalar, yemək borusunun deşirməsi, parçalanması gibi problemlərlə qarşılaşa bilərik. Bundan başqa mədə balonlarında öz-özünə sönməsinə bağlı bağırsaq tıxanıqlığı kimi əməliyyat gərəkdirən ciddi problemlər yaradan və nəticə olaraq ölüm riski daşıyan bir prosedur ola bilər. Sonda isə ümumi cərrah doktor Xəyal Aslanov mədə balonunun qoyulması əməliyyatından qabaq endoskopik müayinədən keçməyin çox vacib olduğunu vurğulayıb. Artıq çəkidən qurtulmaq üçün hansı üsulun sizə daha doğru olduğunu öyrənmək üçün Xəyal həkimlə əlaqə saxlayın. 050 574 54 94 Beynəlxalq humanitar təşkilatlar avqustun 31-də poliomielit peyvəndinin birinci mərhələsinə başlayacaq. Bu barədə Fələstin Qızıl Aypara Cəmiyyəti məlumat yayıb. Məlumata görə bu müddət ərzində 640 min uşaq peyvənd olunacaq. Bir sıra beynəlxalq və yerli təşkilatlarla birgə həyata keçirilən peyvənd kampaniyası 2024-cü il avqustun 31-də başlayacaq və 7 gün davam edəcək. Peyvəndləmə Qəzza zolağında 640 minə yaxın uşağı, eləcə də Xan Yunis və Rəfahda 200 min uşağı həyata edəcək deyə məlumatda bildirilir. Cəmiyyət artıq Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondundan peyvəndləri saxlamaq üçün 4 xüsusi soyuducu alıb. Fələstin Qızıl Aypara Cəmiyyətinin anbarları Xan Yunis və Rəfahda preparatın əsas saxlama məntəqələri olacaq. Qeyd edək ki, avqustun 16-sında Fələstin Səhiyyə Nazirliyi Qəzza zolağının mərkəzində 10 aylıq körpədə ilk təsdiqlənmiş poliomielit halının qeydə alındığını açıqlayıb. Bundan bir neçə saat əvvəl Ümumdünya Səhiyyə Təşkilatı və Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondu ilə birgə bəyanatda Qəzzada avqustun sonu və sentyabr aylarının poliomielit əleyhinə 2 fazalı peyvənd kampaniyası barədə elan etmişdilər. Birləşmiş Millətlər Təşkilatının baş katibinin rəsmi nümayəndəsi Stefan Yujarik avqustun 27-sində bildirib ki, Birləşmiş Millətlər Təşkilatı Qəzza zolağında peyvəndləmənin aparılacağı 11 tip mərkəzində hazırlıqlara başlayıb. Onun hesablamalarına görə 10 yaşa qədər 640 mindən çox uşaq peyvənd ediləcək.
liftdən imtina edib pilləkəndən istifadə etmək idman və sağlamlığınız üçün müsbət təsirlər göstərə bilər. Yeni bir araşdırma gündə 5-dən çox pilləkən qalxan insanların ürək damar xəstəlikləri riskinin daha az olması müəyyən olub. Müntəzəm olaraq 5 pilləkən qalxan insanlar qalxmayanlarla müqayisədə ürək problemi və ya insult riski 20% daha azdır. Hər gün 15 dəqiqə bunu etmək arıqlamağınıza, diabet riskinin azalmasına və sümüklərinizin sağlam olmasına da kömək edəcək. Mütəxəssislər pilləkənləri 15 dəqiqəyə çıxmağın faydaları haqqında ətraflı məlumat verib. Bu üsul arıqlamağınıza, qan təzyiqinin tənzimləməsinə, beyin sağlamlığınıza, şəkərli diabetin tənzimləməsinə, ürək damar sağlamlığınıza, qarın piylərinin əriməsinə və bu kimi sağlamlıq faktorlarının yaxşılaşmasına kömək edir. Geriyə doğru yerimək dizlərdəki stresi azaldır və koordinasiyanı yaxşılaşdırır. Bunun faydaları haqqında çox sayda araşdırmalar olsa da, praktiki klinik sınaqlar azdır. Araşdırmalar göstərir ki, geriyə doğru yeriməyin bəzi insanlara kömək edə biləcəyi göstərib. Bu qrupa yaşlı insanlar və ya insult xəstəliyi riski olanlara aiddir. Melbourne-dakı La Trobe Universitetinin fizioterapiya kafedrasının dosenti Dr. Christian Barton əzələlərinizin və oynaqlarınızın beyninizlə necə əlaqə saxladığını və beyninizin yıxılmamağınızdan əmin olmaq üçün onlarla necə əlaqə qurduğunu müşahidə edə bilərik, deyib. Neuroscience Research Avstraliyada baş tədqiqatçı alim və yıxılmaların qarşısını alması üzrə ekspert Kimdall Brainer sözlərinə görə, geriyə doğru yeriməklə də düşmənin qarşısını almaq olar. Bu, tez-tez etdiyimiz bir şey deyil və daha çox insanların koordinasiyası ilə bağlıdır. Bundan əlavə, o, geriyə doğru yeriməklə bağlı da məsləhətlər verib. Balans problemi olan insanlar geriyə doğru yeriməyə yavaş və təhlükəsiz başlamalıdır və sınamağın ən təhlükəsiz yolu evdə dəstək üçün hər hansısa tutacaq vasitəsilə olması vacibdir. Həftədə 2-3 saat məşq etsəniz, yığılmaqların qarşısını almaq mümkün olacaq. Rusiya Səhiyyə Nazirliyi vape və elektron siqaretlərin yaratdığı yeni xəstəlik barədə xəbərdarlıq edib. Rusiya İdarəsinin yaydığı bəyanatda deyilir ki, Dövlət Statistika Xidmətinin məlumatına görə 2009-cu ildən 2023-cü ilə qədər Rusiyada siqaret çəkənlərin sayı 41%-dən 30%-ə qədər azalıb. Lakin xüsusilə vape və elektron siqaretlərə sürətli asıllıq problemi qalmaqdadır. Yeni xəstəlik evali adlanır. Bu, elektron siqaret və siqaretlərin istifadəsi nəticəsində yaranan kəskin ağciyər xəstəliyidir. Xəstəliyin ilk əlamətlərindən biri həzm sisteminin pozulmasıdır. Digər simptomları isə COVID virusunun simptomları ilə oxşardır. Hərarət, zəiflik, halsızlıq, öskürək və nəfəs darlığı. Cərrahlar uzaqdan mürəkkəb əməliyyatlar həyata keçirməyə başlayıb. Çində olan cərrah xəstədən 5000 kilometr məsafədən ağciyərdəki şişi çıxarmaq üçün əməliyyat keçirib. Əməliyyat Kaşi 2-ci Xalq Xəstəxanasında məsafədən robotlaşdırılmış sistemdən istifadə edilməklə baş tutub. Əməliyyatı Şanxay Xəstəxanasından professor Liu Qingguan digər mütəxəssis qrupu ilə birgə həyata keçirib. Qabaqcıl 5G şəbəkə imkanlarından istifadə edərək Şanxaydakı mütəxəssislər bir şişi uğurla çıxarmaq üçün cərrahi robot uzaqdan idarə edib. Bu tibbi hadisə Çində robot tarakal cərrahiyyənin inkişafında mühüm mərhələ kimi qeyd olunub. Qəzəblə ətrafı bir-birinə qatmaq, yoxsa mövcud situasiyanı sona qədər yaşamaq. Stresslə üzləşəndə seçiminiz nə olur? Qazaxıstanda bəy öz toyunu gəlinsiz edib. Niyaha bir neçə gün qalmış xanım ərə getməkdən imtina edib. Bəy isə çəkilin xərcləri və hazırlanmış qonaqlığı ləğv etmək yerinə özünə təntənəli toy keçirib. Cavan oğlanın bu hərəkəti stresdən hoppanmaq cəhdidirmi? Sualı Baku City Hospitalın psixiatrı Həlimə Qəmərlinskaya ünvanladıq. Bir tərəfdən qəribə bir hərəkət kimi görsənir, nişanlısı ondan ayrılır və bu stres yaşayır, ola bilsin ki, üsyan eləyərək toyunu keçirdir. Digər tərəfdən də ola bilsin ki, çox pragmatik bir insandır, sadəcə onun şəxsiyyət xüsusiyyətlərini bilmirik deyə dəqiq demək olmur. Bəlkə o bunu bir proje kimi qəbul eləyib, pul xərcləyib, sərmayələr var. Ona görə də deyir ki, elə dostlarım üçün, qohumlarım üçün bir tədbir keçirdək, yeyib içib əylənək. Hər halda bu hərəkət, ümumiyyətlə bu tədbir təbii ki, bir mənalı ətrafdakıların tərəfindən normal qəbul olunmayıb ki, sosial mediaya düşüb.
Stres bədənin xarici və ya daxili mühitdəki dəyişikliklərə adaptiv reaksiyadır. Vəzifəsi bədəni xilas etmək, sağ qalmasına kömək etməkdir. Stres reaksiyası zamanı kortizol, dopamin, adrenalin, norepinefrin kimi xüsusi hormonların gücü bir şəkildə sərbəst buraxılması baş verir. Bu hormonlar bədəni döyüşə hazırlayır və mümkün qədər qan təzyiqini yüksəldir, qan damarları daralır və ürək döyüntüsü sürətlənir. Alimlər stresdən qurtulmağın bir neçə üsulunu təklif edir. Onlardan ən maraqlısı üşüməkdir. Alman mütəxəssislər donma hissini məsləhət görürlər. Onlar gərginliyin soyuqda keçdiyini sübut edib. Hədsiz soyuq mühitdə beyin qeyri-ixtiyari sevinç hormonunu, yəni serotonin istehsal etməyə başlayır. Bununla bərabər dadlı yemək, bir dəfəyə 1 litr su içmək, yuxuya getmək, çox sürətlə qaçmaq və dərindən nəfəs almaq da stresdən sürətli çıxmağın ən effektiv üsulları sayılır.